Salam, hər vaxtınız xeyir olsun, hörmətli müəllimlər və əziz abituriyentlər. Sizin üçün ötən dəfə İsmail müəllimlə paylaşdığımız abituriyentlər üçün blok 3. Üçüncü blok üzrə birinci sınağın ədəbiyyat suallarının izahlarını verəcəm sizin üçün. Bu tipli sınaqlar 2 həftədən bir sizlər üçün paylaşılacaq yenə də və izahı da veriləcək. Bu izah ola bilsin, biraz gecikibdir, üzrlü hesab eləyərsiniz. Növbəti dəfədən artıq izahlar imtihan paylaşılandan dərhal sonra başlayacaq. Kanala abunə olmağı və paylaşmağı unutmayın. Başlayaq. Demək ki, ədəbiyyat suallarında 31-ci sual Süleyman Rüstəmin Təbrizim şeiri haqqında doğru olanları bizdən istəyir. Bir dəqiqə. Doğru olanlar bizdən istənilir. Əsərdə Cənubi Azərbaycanın taleyi ilə bağlı siyasi mətləblər öz əksini tapmışdı. Bu fikir doğru fikirdir. Biz bilirik ki, Təbrizim şehri şimaldan cənuba gedən Süleyman Rüstəmin orada gördükləri haqqında, Təbriz haqqında yazıqlarıdır. Və cənub mövzusunda, ümumiyyətlə müəllifin cənub əsərlər olan mövzusunda olan əsərlər sırasına daxildir Təbrizim şehri və bu da məhz onunla bağlı səsləşən bir fikirdir. Cənubdakı soydaşlarımıza qarşı yad münasibət əsərdə keçən qırmızı xətt kimi verilmişdir. Bu fikir ümumiyyətlə cənub mövzusundan bağlı bir fikirdir, amma Təbrizim şeirində deyil. Bu fikir Gələcək Gün romanı ilə bağlı bir fikirdir. Yəni bunun Təbrizim şeirində heç bir aidiyyatı yoxdur. Sadəcə olaraq cənub mövzusu olduğuna görə çaşqınlıq yarada bilir bizdə. Əsərdə ikiyə bölünmüş vətənin ağır acıları əks olunmuşdur. Bu doğru fikirdir. İkiyə bölünməz saf bir ürəklə, bu misra ilə bunu da bilmək olar. Lirik qəhrəman həm şimali, həm də cənubi Azərbaycanın təbiətinə vurğunluğunu ifadə edib. Belə fikir ümumiyyətlə yoxdur. Həm şimali, həm də cənubi Azərbaycan məsələsi. Çünki burada cənubi Azərbaycandan söhbət gedir. Yəni cənubi Azərbaycanda baş verən məsələlərdən oranın məsələsi, həmçinin təbiətini də yol boyunca söhbətlər belə təsvirlər verib. Yəni Şimali Azərbaycan haqqında burada bir fikir yoxdur təbiəti ilə bağlı. Bu fikir ona görə səhv fikirdir. Lirik növdə yazılan bu əsərdə cinas qafiyədən də istifadə olunubdur. Bəli, lirik növdə yazılan bu əsərdə cinas qafiyə də var. Cinas qafiyə hardadır? Bağından gül çiçək dərdim Təbrizim, yenə təzələndi dərdim Təbrizim. Bu misrada bizə bəllidir ki, cinas qafiyə var. Doğru cavabımız 1, 3, 5, C variantı olacaq. Növbəti sualımız 32-ci suala baxırıq. Qazan xan evinin yağmalanması boyu ilə bağlı uyğunsuzluğu bizdən istəyir. Uyğunsuzluq, yəni doğru yanlış cədvəli vasitəsindən bizə təqdim olunubdur. Yəni burada tip ondan ibarətdir ki, doğrunun qarşısında doğru, yanlışın qarşısında isə yanlış olmalıdır. Əgər əksi olarsa, demək ki, uyğunluq pozulmuşdur. Şöklü Məlik Qazandan intiqam almaq üçün oğlunu astırmaq istəyir. Belə bir intiqam almaq üçün onun yoldaşını gətirib şərab paylatmaq istəyir əslində. Bu fikir yanlış fikirdir və yanlışın qabağında da yanlış yazılmışdır. Burada problem yoxdur. Burla xatunu Uruz dilemma iki seçim qarşısında qoyur. Dilemma yəni iki seçim qarşısında qalma deməkdir. Bəli, Burla xatun burada iki seçim qarşısında qalır. Həqiqətən bu doğru fikirdir. C-ni saxlayıb D-yə baxıram. Eposda qəhrəmanlıq yalnız kişilərin simasında yanlışdırılır. Bu fikir bilirik ki, səhvdir. Çünki qadınlarda da var idi. Bu, buna görə bu yanlışdır. Yanlışın qabağında da yanlış uyğunluqdur. Qaraca çobana vəd edilən vəzifələrdən yalnız biri ona verilir. Bu da doğru fikirdir həqiqətən də. Çünki biz bilirik ki, kafirlər də ona bəylik təklif eləmişdilər. Amma qəbul eləmir. Amma ki, Qazan xanın ona təklif elədiyi əmraxur vəzifəsinə yiyələnir. Yəni, birinə çatır. Doğrunun qabağında doğrudur. C-yə baxıram. Qazan bəydə bir heyfimiz qaldı. Sözlərini kafir deyir. Qazanın Dərbənddə olan qoyunları nəzərdə tutulur. Bu fikir doğru fikirdir. Amma qarşısına yanlış yazılıbdır deyə bu uyğunsuz fikirdir. Demək ki, uyğunsuzluq məhz C variantındadır. Burada yanlış yox, burada doğru olmalı idi ki, uyğunluq gözlənilsin. Doğru cavab C. Keçdiyi növbəti sual 33-cü sual. Nizami Gəncəvin İskəndərnamə əsəri ilə bağlıdır və bizdən də yanlış fikri deyil, düzgün deyil, bunu axtarır. Müəllif İskəndərin sərgüzəşlərindən bir vərəq yazaraq bitirə biləcəyini ifadə edir. Bu həqiqətən də var idi. Ona görə də müəllif hadisələrə sərbəst yanaşmış və İskəndəri öz fikirlərinə uyğun obrazlaşdırmışdır. Doğru fikirdir A. B-ni saxlayaq, keçək C variantına.
Daranın tələbini qəbul edən Feyləqus xərac verməklə ölkəsinin toxunulmazlığına nail olur. Bu da var, bilirik ki, Feyləqus ədalətli hökmdar olaraq müharibəni üstün tutmur, Daranın xərac vermək tələbini yerinə yetirir və ölkəsini toxunulmazlığına nail olur. Düz fikirdir. İskəndər məzlumları zalımların zülmündən qurtarır, haqqın ədalətin müdafiəçisi olur. Bu da doğru fikirdir. İskəndər müsbət ideallaşdırılmış bir obraz kimi burada verilibdir. Nüşabə nəyə qadir olduğunu İskəndərə bildirməkdən çəkinmir. Biz bunu da görürük. Erkək tinətliyəm olsam da qadın hər işi bəllidir. Mənə dünyanın biz bunu Nüşabənin simasında görə bilirik. B-də nə deyir? İskəndər günəşlə kölgəni bir tutmaq olmaz deyəndə Nüşabə günəşi palçıqla suvadın cavabını verir. Bu orada deyilmir. Yəni bu bir-birinin ardınca deyilən fikirlər deyil. Yəni günəşlə kölgəni bir tutmaq olmaz İskəndərin bu fikrindən sonra Nüşabə günəşi palçıqla suvadın deyə. Bu sadəcə çaşqınlıq olsun deyə günəş və burada günəş sözü iki dəfə işlənmişdir. Ona görə bizi problem yaradacaq deyə bu fikri vermişik. Amma mətn hissəsini diqqətlə oxusaq görərik ki heç də bu sözdən dərhal sonra deyilməmişdir. Ona görə səhvimiz də eləməz, B variantında öz əksini tapıbdır. 33-də cavab B variantıdır. Növbəti sualımız məzmun ardıcılığı ilə bağlı sualdır. Odlu qılınc əsəri ilə bağlı bizdən ardıcılığı istəyir. Odlu qılınc əsərində məzmun ardıcılığı görək necə baş verir. Qoca keçdi, Cavanşir və Urmuzun döyüşdüyünü görür. Ən başda baş verir. Bu birinci hadisədir. Bilirik ki, bu birinciyə uyğun gələ bilən fikirləri və ikinciyə uyğun gələ bilən fikirləri tapmaq lazımdır. Sonra Urmuz cəngavərlik qılıncını almaq üçün Varaza müraciət eləyir. Sonra nə baş verirsə, Cavahir Xatun gələn birinci elçini görür. İndi bu aralıqlara uyğun gələn gəlin variantları tapaq. Demək ki, burada şeypur çalınır və Girdiman igidləri böyük meydana toplaşır. Təbii ki, bu qoca keşişçinin Cavanşiri və Urmuzu döyüşən görəndən sonra baş verir. Bu, birə uyğun gələr A. Sonra, Cavahir Xatun oğlu Cavanşirə xeyir dua verir. Xeyir dua vermək burada baş vermir. Artıq bu hissə baş verir burada. Urmuz cəngavəlik qılıncını almaq istəyir əvvəlcə. Amma bunu Varaz icazə vermir. Sonradan artıq Cavanşir alır. Cavanşirə də ona xeyir duanı verən kim olur? Onun anası olur. Ona görə 2-yə B uyğun gələr rahat şəkildə. Sonra qoca Varaz ölkəyə doğru düşmənin gəldiyi haqqında məlumat verir. Təbii ki, o bu birinci fikir ki var idi. Girdiman igidləri bir araya yığılıb. Yığılandan da sonra o qoca Varaz həmin məlumatı verir. Ona görə bura C də uyğun gəlir. Sonra Cavanşir atasına söz verir ki, döyüşdə düşmən sərgərdəsinin qılıncını alacaq. Bu sözü verməsi isə məhz yenə də bu ikinci boşluğa uyğun gəlir. Sonradan artıq döyüş baş verir. Cavahir Xatun artıq elçinin gəldiyini görür sonda. Buna da uyğun gələcək yenə də D. Demək ki, 1-ə A, C, 2-yə B, D uyğunluğu məhz C variantında öz əksini tapmışdır. Növbəti sualımıza keçid alaq. 35-ci sual. Qarabağda şeiri ilə bağlı biri doğru deyil. Qarabağda şeir Hikmət Ziyanın Sovet dövrü Azərbaycan ədəbiyyatına aid olan bir şeirdir. Oradan oxuya bilərsiniz həmin dövrü. Beli üzükdən keçən incələr Qarabağda misrasında mübaliğə işlənib bu fikir düzdür. Ən çox çaşdıran variantlardan biri budur. Beli üzükdən keçən incələr Qarabağda. Axı beli üzükdən keçmək kiçikdir müəllim. Niyə bu mübaliğə olsun ki? Yox, litot olmalıdır. Xeyr. Nəyə görə? Çünki burada beli üzükdən keçən incələr Qarabağdır. İncələr burada qızları, qadınları nəzərdə tutur ki, buradakı qadınların qızlar o qədər gözəldirlər ki, belləri üzükdən keçər. Yəni, şirdibdir, əhəmiyyətsizləşdirməyib. Bu doğrudur. Şeirdə nikbinlik, nikbin ruh aparıcıdır. Bu, yenə də doğru fikirdir. Qafiyyə sistemi onu müxəmməsdən fərqləndirir. Bu da doğru fikirdir. Çünki müxəmməs deyil ümumiyyətlə. Bu düzdür, beşlikdir, amma müxəmməs deyil. Qarabağın düşmən tapdağı altında olması ürək ağrısı ilə yad edilir. Düzdür, yəni daha doğrusu C variantında beşlik formasında olan hissələr də var, amma tamamilə müxəmməslə eyniyyət təşkil edə bilməz, ona görə C düzgün fikir oldu. Deyə baxıram, Qarabağın düşmən tapdağı altında olması ürək ağrısı ilə yad edilir, bunu saxlayıram. Şeir rədifə görə adlandırılmışdır.
Bu da doğru fikirdir. Həqiqətən də Qarabağda rədifdir və hər misranın sonunda biz, hər bəndin sonunda biz bunu təkrarlanan şəkildə görürük. D variantı isə bizim cavabımız olacaq. Niyə? Çünki Qarabağda Qarabağın gözəllikləri tərənnüm olunur. Qarabağda məsəl üçün olanlara nikbin ruhda yanaşılıb. Yəni Qarabağda düşmən tapdağı altında qalması ürək ağrısı ilə yad edilir. Belə bir məsələ yoxdur. Yəni bu mövzuya toxunulmuyor ümumiyyətlə bu əsərdə. Keçdik 36-cı sual. 36-cı sual deyir ki, İsmail Şıxlının Namərd Gülləsi hekayəsi ilə bağlı yanlış fikri müəyyən edin. Mürşüd Niftalı Koxadan heyif çıxmaq üçün onu güllə ilə vurur. Bu fikir həqiqətən doğru fikirdir. Mürşüd həqiqətən Niftalıdan özü də bildirir ki, heyif sən də qoymayacağım və heyfini alır. Amma kimin dəstəsində? Kərəmin dəstəsində olur, ona qoşulur, sonradan Niftalını vurur. Bu A fikir, A'daki fikir doğru fikirdir. B. Mürşüd qaçaq Kərəmin dəstəsindən qovulur. Düzdür. Çünki Kərəmin göstərişinə görə Mürşüd qovulur. Amma Kərəm öldürə də bilərdi Mürşüdü. Amma öldürmür ki, onsuz da ki, Niftalının qohumları onu sağ buraxmayacaqlar. C-ni saxlayıb D-yə baxıram. Kərəm yaralı vəziyyətdə olan Niftalıya kömək etmək istəsə də onu xilas eləyə bilmir. Bu fikir bilirik ki, doğrudur. E-də deyir, həyat hadisələrin gedişi bir vaxtlar dost olmuş, uşaqlıq illərini bir yerdə keçirmiş Niftalı Koxa ilə Kərəmi düşmənə çevirmişdir. Əvvəlcə düşmənə çevrilmişdir. Əvvəlcə dost olurlar, sonra düşmənə çevrilirlər. Amma axırda da yenə də o olanların hamısı unudub, onu ölüm ayağında ona yardım eləməyə çalışır. Amma bunu bacarmır Niftalı. Demək ki, burada qaldı hansı variant? C variantı. C-də nə deyir? Mürşüdün ailəsini incitdiyini eşidən Niftalı onu cəzalandırmır. Onu öz yanında saxlayır. Belə bir şey yoxdur. Çünki Mürşüd ailəsini incitdiyinə görə Niftalı onu bir növ desək ki, cəzalandırır, hətta döyür və onu bir növ vurmaq istəyəndə Mürşüd yalvarır ki, məni öz övladlarıma bağışla, məni yəni bir növ desək ki, sağ burax və s. Ona görə də Niftalı bunu buraxır. Amma buraxdığına baxmayaraq Mürşüd aradan çıxarkən bu heyfi səndə qoymayacağım deyir. Yəni, təbii ki, cəzalandırmır fikir. Ona görə səhvdir. Öz yanında saxlayır. Fikri səhvdir. 36-cı cavabı C variantıdır. Yanlışı bizdən soruşurdu. Kestik növbəti. 37-ci sual İblis əsəri ilə bağlıdır. Hüseyin Cavidin İblis əsərində Arif biri davam etdirə bilməz. İblisə uyaraq Xavərin qatilinə çevrilir. Belə bir fikir var. Hətta qardaşının da qatilinə çevrilir. Həyatı dərk etməyə çalışan, ona sona qədər mənəvi saflığını qoruya bilməyən gəncdir. Bu da düzdür. Yəni, bura qədər düzdür. Həyatı dərk etməyə çalışandır. Əvvəldə çalışır, amma ki, sona qədər mənəvi saflığını qoruya bilməyən gəncdir. Bu da doğrudur. Sonra C-yə baxaq. Deyir ki, Arif təbiətindəki çirkin, alçaq etirazları boğa bilmir və bu, onun faciəsinə səbəb olur. Bu da doğru fikirdir. D-ni saxlayıb E-yə baxaq. Altun və qurşun sınağından çıxa bilmir. Bu da düzdür. Dedidir, əsərin əvvəlində Allahı sahibi kəramət adlandırıb ona qovuşmaq istədiyini deyil. Sahibi kəramət adlandırdığı əslində iblisi sahibi kəramət. Xaliqi hikmət Allahı adlandırır, sahibi kəramət isə iblisi adlandırır. Ona görə D-də uyğunsuzluq var, cavabımız D variantıdır. Davam etdirə bilməyəni soruşurdu. 38-ci suala baxıram. 38-ci sualda bizdən nəyi istəyir? Klaster tamamlaya bilən fikirləri seçin. Şəhidlər poeması, azadlıq ədəbiyyatının nümunəsi bu yerindədir. Bizdən də doğruları, doğru arzılığı soruşur. Əlləri günahsız insanların qanına batmış qatillərə ümumxalq nifrəti öz əksini tapmışdır. Bu fikir doğru fikir hesab olunur. Dilimizin azad olunmağına, olunmamağına etiraz, xeyr, belə bir şey yoxdur. Ümumiyyətlə, dil məsələsi toxunulmayıbdır şəhidlərdə. Azadlıq uğrunda mübarizə aparan xalqın şəhid verməsi qürur verici bir hadisə kimi qələmə alınmışdır. Bu, tamamilə doğru fikirdir. Bir də düzdür, üç də düzdür. Xudafərin körpüsünün adı çəkilir, bölünən bir xalqın gözdağı kimi mənalı. Bu fikir doğru fikirdir, amma bu fikir istiqlal əsərinə aiddir. Bu da bizə lazım deyil. Sonra milli azadlıq mübarizəsinin ümumiləşdirilmiş parlaq bədii obrazları yaradılmışdı. Mübarizlərinin daha doğrusu bu da şəhidlərdir təbii ki. Doğru cavabımız 1-dir, 3-dür, 5-dir, D variantı doğru cavab olacaq. Sonra 39-cu sualda bizdən soruşur. Vaqif dramına aid olan fikirdir.
Vaqif dramına aid olan fikri düzgünü soruşur. Vaqif Qacarın simasında ədalətsiz hakim təbəqəyə İbrahim xan timsalında işğalçılara qarşı durur. Bu yerləri dəyişik olmalıdır. Vaqif işğalçılara qarşı, Qacara qarşı, doğrusu işğalçıların siması olan Qacara, ədalətsiz hakim təbəqəsi İbrahim xana qarşı dururdu. Bunların yeri dəyişik göstərilib. A səhvdir. Vaqifin vicdanında qanun qorxusu olmadığını Qacara vəziri deyir. Bu səhvdir. Bunu ona deyən qoca, belə deyək də, şeyx olur. Şeyx olur ona deyən Qarabağ şeyxi. Bu da səhvdir. Eldarın dəstəsi döyüşərək əsirlikdə olan gürcüləri azad edir. Bu fikir də səhv fikirdir. Çünki əsirləri, əsirlər belə deyək də, qapçının köməyi ilə qaçır, yolda Eldarla qarşılaşır. Eldar onları qarşılayıb öz vətənlərinə yola salır. Burada döyüşərək azad eləyir söhbəti yoxdur. Deni saxlayıb E-yə baxıram. Vaqifin sözlərini muğam üstündə oxuyarkən Qacar şeyxə həqiqətən də onun böyük bir qüdrət olduğunu deyir. Qacar şeyxə demir bunu, vəzirə deyir ki, həqiqətən də bu böyük bir qüdrət sahibidir. Bunu sadəcə olaraq belə yadımızda saxlayaq. Sonra İbrahim xanla Vaqif arasındakı ilk fikir ayrılığı Əli bəyin toyunda baş verir. Bu fikir doğru fikirdir. Bir növ burada məsələ ondan da ibarətdir ki, həm də Vaqifin sözlərini muğam üstündə oxuyarkən, daha doğrusu oxuduqdan sonra baş verir bu hadisə. Bunu da vurğuluyum. İbrahim xanla Vaqif arasında iki fikir ayrılığı Əli bəyin toyunda olur. Niyə görə? Çünki o Eldar gəlir toya. Eldar toya gələndə İbrahim xan bundan razı qalmır ki, yəni bura yəni çoban məclisi deyil. Belə vurğuluyur. Bu da Vaqif xalqa yaxın adamıydı. Ona görə də Eldar onun dostuydu və istəyirdi ki, o da iştirak eləsin. Amma İbrahim xan bundan narazılıq eləyir. İlk fikir ayrılıqları məhz orada baş verir. Sonra keçdik 40-cı suala. 40-da deyir, müəyyən cisim və ya hadisəni bildirən söz əvəzinə. Onunla əlaqədar başqa sözün işlənməsi ilə yaranan məcaz növü üzərində rəqəm qoyulmuş hansı sözlər vasitəsilə yaradılıb? Ümumiyyətlə, hansı məcaz növünə aiddir bu? Yəni, müəyyən cisim və ya hadisəni bildirən söz əvəzinə onunla əlaqalı başqa söz işlənirsə, bu metonimiyadır. Yəni, köçürmə vasitəsi, daha doğrusu ad dəyişmə vasitəsindən baş verir. Burada, yəni, qısaca bizdən soruşur ki, metonimiya hansı sözlərlə yaradılmışdır? Baxıb sinələrdən axan alqana, bulutlar kişnədi, göy qanaqladı. Bax, bulutların kişnəməsi metafordur. Göyün qanaqlaması metafordur. O şənbə gecəsi vətən başına, elə vətən boyda qara bağladı. Yəni bu cümləni son iki misrada metonimiya var. Metonimiya var burada. Metonimiyanı necə tapacaq? O şənbə gecəsi vətən başına, vətən boyda qara bağladı. Buradakı vətən sözü ilə, beşdəki vətən sözü ilə bağladı sözü birlikdə işlənəndə vətən bağladı. Yəni vətən başına, vətən boyda qara bağladı. Yəni 5-ci sözlə 7-ci söz arasında nə var? Bir yerdə işlənəndə metonimiya var. Yəni vətəndəki insanlar başlarına qara bağladının əvəzinə vətən başına qara bağladı. Bu ifadə işlənib. Yəni burada 5-ci və 7-ci sözlər vasitəsilə metonimiya yaradılmışdı. Doğru cavabımız D variantı olacaq. Növbəti Sabirin Əkinçi və Neylərdin ilahi əsərləri üçün ortaqdır. Belə bir sualdır. Əsərdə məzlumun zalımın zülmünə dözməsinə etiraz səsi var. Bu aiddir Neylərdin ilahi əsərinə. Bu ortaq fikir deyil. Yalnız Azərbaycan həyatı ilə məhdudlaşmır. Ümumbəşəri xarakter daşıyır. B variantı Neylərdin ilahi ilə bağlı fikirdir. C-ni saxlayıb deyə baxıram. Əsərdə tipi öz dili ilə tənqid üsulundan istifadə olunubdur. Bu Əkinçi ilə bağlıdır. Bu da doğru deyil. Kəndlərin ağır və çıxılmaz vəziyyəti şairdə dərin təəssüf hissi oyadır. Bu fikir olacaq nədə? Sabirin Əkinçi əsərində məhz bu da aid deyil ortaq cəhətə. Burada doğru cavabımız C variantıdır. Niyə? Çünki uzun və qısacaların bir-birini izləməsi prinsipi ilə yazılmışdır. Çünki ikisi də əruz vəznindədir. Əruz vəznində yazılıbdır. Ona görə də bu hər ikisinə ortaq cəhətdir. Doğru cavab C variantıdır. Növbəti 42-ci sual doğru yanlış cədvəlidir. Biz bilirik ki, burada
cədvəldə uyğunluğu istəyir. Uyğunluğa görə doğrunun altında doğru, yanlışın altında da yanlış axtarmalıyıq. Baxaq görək burada uyğunluqlar hansılardır. Sara xalqının azadlığı uğrunda həyatını qurban verməyə hazır olan cəsarətli qızdır. Bu doğrunun altında necə fikirdir? Doğru fikirdir. Qalib hökümdar obrazı poemada az görünür və oxucu onu qədərincə tanıya bilir olmalıydı. Bilmir yazılıb. Demək ki, bu fikir səhvdir. Doğrunun altında doğru deyil. Sara əlinə düşən intiqam almaq şansını layiqincə dəyərləndirir. Bu, həqiqətən doğrudur. Çünki orada qalib şahı zəhərləyərək öldürür. Həm sevgilisinin, həm də ümumi bir qisas almış olur. Sonra doğrunun altında doğru nə oldu? 1-3. Sonra keçdik yanlışın altında da yanlış axtaraq. Qalib hökümdar işğal etdiyi ölkənin əhalisini qılıncdan keçirir və ertəsi bayram etməyi göstəriş verir. Bu doğru fikirdir. Doğru fikirdir amma nəyin altındadır? Yanlışın altındadır. Bu bizə lazım deyil. Bizə yanlışın altında yanlış lazımdır. Yoxsullar qanlı yaslı vayda boğularkən məğlub hökümdar mərmar sütunlu sarayda eyşə dalmışdı. Hardan məğlub şah? Məlum şah qorxub qaçmışdı. Qalib şah idi eyşə dalan mərmər sütunlu sarayda. Ona görə bu yanlışdır. Yanlışın altında yanlışı götürərəm. Mənə yanlışın altında yanlış lazım idi. 5 də götürürlər. Demək ki, 1 doğrunun altında, 3 doğrunun altında doğru oldu. Yanlış da 5-in altında yanlış oldu. Demək ki, 1, 3, 5 elə ki gedir. Saranın hökümdarı zəhərləyərək öldürməsinin nəticəsində ümumxalq üsyanı baş verir. Bu da doğru fikirdir. Amma nəyin altındadır? Yanlışın altındadır. Bizə yanlışın altında yanlış lazım idi. Demək ki, doğrunun altında doğru, yanlışın altında yanlış tapdıq və cavabımız 1, 3, 5 bu variantı olacaq. Növbəti sualımız 43-cü sualda nə deyir bizə? Burada anamın kitabı əsəri ilə Oktayoloğlu əsərinin ortaq və fərqli cəhətlərini Venn diaqramı əsasında müqayisə edərək uyğunluğun müəyyən olunması tələb olunur. Baxaq. Deyir ki, əsası 19-cu əsrdə qoyulmuş ədəbi növdə yazılmışdır. Biz bilirik ki, hər ikisi bunların dramatik növdədir. Dramatik növdə qoyulub 19-cu əsrdə Mirzə Fətəli Axundzadə tərəfindən. Demək ki, A uyğun gələr 2-yə. Bu düzdür, ortaq cəhətdir. Sonra soy kökündən uzaqlaşmanın verdiyi acı nəticələr öz əksini tapmışdır. Biz bilirik ki, bu anamın kitabı əsəri ilə bağlı fikirdir. Çünki milli kimlik məsələsi burada toxunulubdur. B uyğun gələr bura. Sonra cəsarətli addım atan qadın obrazına rast gəlinir. Bu düzdür. Yəni, anamın kitabı əsərində var bu. Bu Gülbahardır. Oktayoloğlu da Frəngizdir. Səhnəyə atılır. Anamın kitabında da Gülbahardır ki, qardaşlarının kitablarını yandırır. Bu cəsarətli obraza rast gəlinir. Bu demək ki, ikiyə də uyğun gələr. C. Monoloqlarla başlayıb monoloqla bitər. Monoloqla başlayıb monoloqla bitmək məsələsi heç birinə aid olan bir fikir deyil. Ona görə biz D-ni ümumiyyətlə heç birinə aid etmərik. Daha sonra E-yə baxaq. Konfliktin əsasında burjuya cəmiyyəti ilə milli mənafiə uğrunda çarpışan həqiqi ziyalıların mübarizəsi dayanır. Bu fikir yalnız və yalnız Oktayoloğlu əsəri ilə bağlı bir fikirdir. 3-ə də uyğun gələr E. 1-ə B, 2-ə A, C, 3-ə E uyğun gəldi. Nəyə? C variantına. Doğru cavab C variantı oldu. Növbəti sualımız 44 Nəsiminin Sığmazam əsəri ilə bağlı cədvəldəki hansı rəqəmlərini yeri dəyişmək olmaz. Biraz maraqlı sualdır bu. Bədii forma və bədii məzmun. Biz bilirik ki, formanın altında form olmalıdır, məzmunda məzmun olmalıdır. Hansının yerini dəyişmək deyir, olmaz. Yəni, sən məzmundan keçirərsən formanın altına, formadan keçirərsən məzmunun altına, onda problem yaranır cədvəldə. Cədvəldə, yəni düzgünlüyü, yəni yerini dəyişmək olmaz, onu axtarmaq lazımdır. İkilik şiir şəklində yazın. Burada variantlarla işləyək yaxşısı budur. Görək, 1-lə 4-ün yerini dəyişmək olar, 3-lə 5-in yerini dəyişmək olarmı? Üstə, lirik qəhrəman söylədiklərini hökm şəklində dilə gətirir. Bu məzmundur. Bu məzmuna aiddir. 5-də nə yazıb? Uzun və qısacaların növbələşməsi prinsipinə yazıb. Bu da formadır. Demək ki, 3-lə 5-in yerini dəyişmək olar. Bu getdi. Bu bizə lazım deyil. Çünki məzmun əslində 3 burada olmalıdır, 5 də bu tərəfdə olmalıdır. Ona görə bunların yerini dəyişmək olar. 1-lə 4-ə baxaq. İkili şeir şəklində yazılmışdır. İkili şeir şəklində yazılmışdır. Bir də yazılıbdır 4. 4-ə baxıram. Lirik qəhrəman varlığa və məkana sığmadığın bir səbəbi də məkansız gövhər olmasıdır.
Bu da məzmuna aiddir. Bax, yəni dördüncü fikir həqiqətən məzmuna, birinci fikir də həqiqətən formaya aiddir. Bunların yerini dəyişmək olmaz. Niyə dəyişmək olmaz? Çünki zaten bu bədii formada, bu da bədii məzmuna aiddir. Niyə yerini dəyişək ki bunun? Sonra digər varianta baxaq. 2-5-ə. Dedik ki, qəhrəman qətiyyətlidir və bütün yaradılmışları yer üzünün əşrəfi hesab etmir. Bu fikir, belə deyək ki, bədii məzmunla bağlı bir fikir hesab olunur. Bədii məzmuna aid olan bir fikir olmalıdır. Və 5-də nə deyir? Uzun və qısacaların növbələşməsi. Yerləri dəyişmək olar bunu. Çünki biri məzmun, biri bədii formaya aiddir. Demək ki, yer dəyişmək ola bilər. Bizə olmayan lazımdır. 3-5-ə baxaq, 3-6-ya baxaq. Dedi ki, qəhrəman söylədiklərini hökm şəklində dilə gətirir. Bu, həqiqətən 3 məzmuna aiddir. 5-də nə deyir? Uzun və qısacalar. 3-lə 5-i, 3-lə 6. Əruz vəzin rəcəzində yazılmışdır. 3-lə 6-ı həqiqətən yerini dəyişmək olar. 6 gələr bu bədii formanın altına. Bu 3 də gedər onun yerinə. Onda uyğunluq yaranar. Amma bunun yerini dəyişmək olur. Bizə yer dəyişməyən lazımdır. 2-lə 6-ya baxaq. Dedi ki, qəhrəman qətiyyətlidir. Bunu bayaq dedik. Bədii məzmundur. 6-da əruz vəzin rəcəz bəhrində. 2-lə 6-ın da yerini dəyişmək olar. Çünki bədii məzmunla bədii formanın yerləri dəyişikdir burada. Amma burada yerini dəyişə bilmədiyimiz 1-lə 4 oldu. Çünki zaten birinci fikir bədii forma, 4-cü fikir də bədii məzmuna aiddir. Bunların yerini dəyişməyə ehtiyac yox imiş. Doğru cavabımız oldu B variantı. Sonra keçdik növbəti sual, 45-ci sual. 45-ci sual Axund Sadənin əsərinin, Müsyo Jordan Dərviş Məsəli Şah əsərinin süjet mərhələlərinə uyğunluğu müəyyənləşdirməkdir. Baxaq, Şahbaz bəyin Parsa getmək istəməsi, eşidən qadınların təlaşa düşməsi, ona mani olmaq üçün yollar axtarması. Bizə bununla bağlı görək hansı uyğun gələcək bura. Bu əsərin ekspozisiya hissəsidir. Bu başlayacaq 2 ilə. Əsərin başlığıdır da bu 2. Ekspozisiya burundan başlayır. Sonra dərvişin Parisi alt üst etmək üçün hazırlıq görməsi. Hazırlıq görməsi hadisələrin kulminasiya nöqtəsidir. Bu uyğun gələr, kulminasiya bura 5-ə uyğun gələr. Şərəbani xanım, mən ondan da höcətəm, qoymaram getsin. Bu zavyaskadır, yəni düyün hissəsidir. 3 bura uyğun gələr. Köhnəliyin qələbə çalması. Köhnəliyin qələbə çalması ən sondadır, finaldadır. Bura 1 uyğun gələr. 3-dür bu. Sonra 1 uyğun gələr. Müsyo Jordanın Fransadakı inqilab xəbərini çatdırması, bu razvyaskadır. Bu da 4 uyğun gələr. Gördünüz, yəni aşağıdakıları yuxarı düzdükdə 2, 5, 3, 1, 4 yaranır. Bu da doğru cavabımız E variantı olacaq. Sonra 46-cı suala baxıram. 46-cı sual, sərbəst şeirlə bağlı hansı fikir yanlışdır? Nəzəriyyə ilə bağlı sualdır. Burada misraların ölçü və hecaların sayı və qafilərin düzlüyü baxımından sərbəstlik olur. Ona görə sərbəst şeirdir. Belə şeirlərdə hangi tarazlığı vurğu və intonasiya ilə düzəlir? Bu da düzdür. C-ni saxlayıb deyə baxıram. Standart ölçüdən, vəzin tələblərindən kənara çıxsa da ahəng tarazlığı müəyyən qədər saxlanılır. Bu da doğru fikirdir. Sərbəst şeirdə sözlər misralarda ahəngdar şəkildə səpələnir. Bu da doğru fikirdir. C-də deyir ki, bu cür şeirlər hecə vəzinin tələbləri ciddi şəkildə gözlənir. Yox, hecə vəzinin təsiri duyulur. Təsiri duyulur. Amma tələbi ciddi şəkildə gözlənir. Bu tamamilə səhvdir. Yəni, tələbi ciddi şəkildə gözlənmək o deməkdir ki, hecadakı tələblər burada aiddir. Bu fikir səhv fikir olacaq. Doğru cavabımız 46-da C oldu. Keçdik növbəti. 47-ci sual. Mirzə İbrahimovun gələcək gün əsəri ilə bağlı doğru deyil soruşur bizdən. Cənubi Azərbaycanda yaşayan soydaşlarımızın həyatı milli azadlıq hərəkətinə həsr olunmuşdur. Bu doğru fikirdir həqiqətən də. Əsərdəki insan əzabına, əziyyətinə laqeydləşən zalım ağaları öz mənafiyyəndən başqa heç nə maraqlandırmır. Bu, təbii ki, orada olanları biz oxumuşuq əsəri və bilirik bu haqda. Sonra C-də nədir? Atasının ölümündən sonra onun peşəsini davam etdirən Firidun daha sonra evlərində qaldığı müəllimin kömək ilə təhsil alır. Belə bir fikir ümumiyyətlə yoxdur. Çünki Firidun atasının peşəsini davam etdirmir. Belə bir məsələ yoxdur əsərdə. Həsən Ağalının dabanını ilan çalandan sonra qəssab Ağalı onun xahişi ilə onun ayağını kəsir. Bu var. Musa kişi etiraz etdiyi üçün ona böhtan atılır və günahsız ilə cəzalandırılır. Bu da var. Doğru cavabımız oldu 47-də C variantı. Sonra 48, təbiət çox sevir insan oğlunu.
təbiət qoynunda bəsləyir onu. Bu cansız görünən hər daş, hər qaya, axşamlar söz açır ulduza, aya. Deyir ki, bənddə işlənmiş bədii təsvir vasitəsini və ya vasitələrini və ya vasitəsini seçin. İndi gəlin burada məsələyə diqqət eləyək. Təbii ki, burada bədii təsvir vasitələri bizə lazımdır. Burada ola bilər ki, ifadə vasitələri də olsun variantda. Burada nə var? Axşamlar söz, ulduza, aya söz açır. Yəni, qayalar, daşlar ulduza söz açırsa, burada nəyimiz var? Metaforumuz var. Yəni, metaforumuz olsun ki, mütləqdir. Başqa nə var burada? Burada görürsən ki, varına təbiət çox sevir. İnsan oğlunu təbiət sevir. İnversiya da var. Əla. İnversiyanı da tapdıq. Amma bizə təsvir vasitəsi deyir. Təsvir vasitələrinin içərisində isə nə yoxdur? İnversiya yoxdur. Çünki inversiya ifadə vasitəsidir. Burada cavabımız təkcə C variantıdır. C. Çox adam burada D-ni götürür. Amma nəyə diqqət eləmirik? İnversiyanın ifadə vasitəsi olduğuna diqqət eləmirik. Bu təsviri soruşur təkcə. 49-cu sual Şəhriyarın Türkün dili şeiri ilə bağlıdır. Türkün dili şeirinə aid deyil. Türk dilindən başqa xalqların sənətkarlarının da bəhrələndiyi ifadə olunmuşdur. Bu fikir doğru fikir hesab ediləcək. Sonra, dilə görə azadlıq uğrunda mübarizəyə səsləniş əsərin əsas aparıcı xəttidir. Burada azadlıq uğrunda mübarizə məsələsi axı yoxdur. Sadəcə olaraq müəllifin etirazı bildirir, amma azadlıq mübarizəsinə səslənmək məsələsi burada verilməmişdir. İki səhvdir. Şair əsərdə şairliyin anadan gəlmə olduğunu fikrini bildirir. Bəli, deyir ki, şair ola bilməzsən əgər, anan doğmasa şair. Belə bir misra var. Bu da doğru fikirdir. Bizə yanlışlar lazımdır. Müəllif mənəvi varlığımız olan dilə qarşı bir yanəliyi satirik dillə ifşa etmişdir. Ümumiyyətlə, bu əsər satirik əsər deyil. Ona görə satirik dillə ifşa etmişdir. Fikir də səhv fikirdir. İkinci və dördüncü fikirlər səhvdir. Cavabımız A variantıdır. Növbəti 50-ci suala baxırıq. 50-ci sual nəzəri sualdır. Hansı misralar fərqli şeirdəndir? Təbii ki, biz burada diqqət eləsək, görərik ki, hamısının sonunda dağlar nəyi var? Rədifi var. Bəs biz nədən biləcək ki, bunlar eyni şeirdən deyil? Biri eyni şeirdən deyil. Bunun ən sadə qaydası nədir? Ümumiyyətlə, yada saxlayın ki, eyni rədifli şeirləri bir-birindən fərqləndirmək üçün rədifdən əvvəl, yəni rədifdən əvvəl işlənən qafiyələrə baxmaq lazımdır. Bax, qalalı, məlalı, halalı və aralı. Görürsünüz, bunlar qafiyədir. Yəni, A, B, D, E-də olanlar bir-birinə qafiyə təşkil edir. Amma burada deyir, halların dağlar. Bax, qalalı dağlar, məlalı dağlar, halalı dağlar, aralı dağlar. Amma burada halların dağlar. Demək ki, A, B, D, E eyni şeirdəndir. C variantı isə fərqli şeirdəndir. Ona görə cavabımız 50-də C variantıdır. Növbəti sualımız 51-ci sual nədir? Verilən nümunəni Venn diaqramı ilə müqayisə edərək düzləri seçin. Demək ki, Heydərabaya salam paylaşmasında düzləri seçmək istiqlala uyğun bunlar tapılmalıdır. Burada təbii ki, birdə birrər sırf Heydər Əliyev nəymiş Heydərabaya salama aid olmalıdır. İkidə aid olanlar isə istiqlal əsərinə aid olmalıdır. Müxəmməs də eyni şeir şəklində yazılmışdır. Eyni şeir şəklindədir. Bəli, bu doğru fikirdir. Nəyə görə? Çünki müxəmməs də beşlikdir. Heydər babaya salam da beşlikdir. Demək ki, bir düz fikirdir. Bir dəqiqə, bir. Demək ki, düz fikir hesab olunacaq. Həyata keçirmək üsuluna görə təhkiyə ilə yazılmışdır. Təhkiyə, ümumiyyətlə, heç birinə aidiyyatı yoxdur bunun. Çünki bunlar lirik poemadırlar. Bu səhvdir. Sonra misraların sayca bərabərliyi prinsipi ilə yazılmışdır. Misraların sayca bərabərliyi prinsipi ilə yazılmışdır. Misra yox burada yəqin ki, misra yox, heca olmalıdır. Heca, deyək, hecaların. Əslində doğru fikir kimi qəbul eləyəcək bunu. Sadəcə olaraq misra yox, hecaların. Belə yadınızda saxlayın. Hecaların sayca prinsipi ilə yazılmışdır. Bu ikisinə də aiddir, çünki ikisi də hecadadır. 4. Cənubi Azərbaycan mövzusuna toxunulub, bu ikisinə də aiddir. Bu da doğru fikirdir. Şeir vahidi bənddir. Bu həm Heydərabaya salamda, həm də istiqlala aid olduğuna görə 5 olaraq bu yanlışdır. Çünki yalnız birinə yox, ortada olmalıydı bu fikir. Uzun və qısa hecaların növbələşməsi əruza aid olan bir yanaşmadır. Bu, ümumiyyətlə, səhv fikirdir. Doğru cavabımız 1, 3, 4 olacaq.
52-ci sual Açıq Kitab romanı ilə bağlıdır. Açıq Kitab əsəri ilə bağlı səhvi tapmaq tələb olunur. Vahidin Yeni Bakı plan layihəsinə qoşulduğunu eşidən Gəldiyev təbii ki, narahat olacaq. Niyə görə? Çünki Vahid daha təcrübəli idi ondan. Çünki o Vahiddən qorxurdu. Sonra Şirin Yuxu ilə istirahat hesabına yaratdığı əsəri hamıdan, təbii ki, dırnaqarası formadadır bu, hamıdan qabaq Müsliflər Heyətinin sədri Vəzirbəyliyə göndərir. Bu fikir səhvdir. Niyə səhvdir? Çünki Müsliflər Heyətinin sədri Vəzirbəyli deyildi, Poladov idi. Poladov idi. Ona görə. C-də nə deyir? Əzməsən, əziləcəksən. Ayaqlanmasan, ayaqlanacaqsan. Sözləri Gəldiyevin mənəviyyatsızlığını göstərir. Bu düzdür. Verdiyev institutun məruzəsi üçün kürsüyə qalxır, Gəldiyev orada olmur, ona görə qorxuya düşür, bu da düzdür. Muxtarın fikrincə Vahid kimi gəncliyin nümayəndələrinin qarşısını kəsmək düzgün deyil, bu da düzdür. Çünki Muxtar düz nə idisə onu danışırdı. 52-ci sualın cavabı B variantıdır. Daha sonra açıq tipli suallarımız başlayır. Güşgül əsəri ilə bağlı yanlış fikirləri seçin. Tarı qadağan olunmuş alət adlandırmaq böhtan hesab edilir. Tarıqadan olmuş alet adlandırmaq böhtan hesab edilir. Bu doğru fikirdir. Sonra şair öz fikirlərini əsaslandırmaq üçün dini rivayətə müraciət edib. Bu da doğru fikirdir. Müğənninin səsi Davud Peyğəmbərin səsinə bərabər tutulur. Belə bir fikir səhv fikirdir. Niyə görə? Çünki orada müğənninin səsi Davud Peyğəmbərin səsinə bərabər tutulmur. İsa'nın nəfəsinə bərabər tutulur ki, o da ölənləri sanki dirildir, canlandırır. Əsərdə musiqini haram sayanlar, ruhanilər satira Yox, satira söhbəti burada yoxdur. Satira hədəfinə çevrilir. Bunlar səhv fikirdir. Aqil insanlar bu dünya dərdini bu dünya dərdini çəkməmək tövsiyə olunur. Bəli, bu da doğru fikirdir. Bizə də səhvlər lazımdır. Doğru cavabımız 3 və 4 olacaq. Daha sonra keçdiyi növbəti sualımız 54-cü sual. İsa Hüseynovun zəhər hekayəsinə aid olanları seçin. Meşəbəyi meşəni gözləyən son aqibəti də oğullarını günahkar bilir. Belə bir fikir səhv fikirdir. Bu doğru deyil. Daşdəmir hər şeyi pulla ölçən, yalnız şəxsi mənafiyini düşünən mənfi obrazdır. Bu fikir düz fikirdir. Bilir ki, mənfi obrazdır. Meşəbəyidən fərqli olaraq. Mirqasım üzdə bir üzə verməsə də meşənin su altında qalmasından narazı idi. Üzdə bir üzə verməsə də meşənin su altında qalacağından narazı idi. Bu düzgün fikirdir. Bunu da atdıq kənara. Meşəbəyi yeni salınacaq meşədə meşəbəyli etməyi düşünmürdü. Yox, düşünürdü ki, təbii ki, qismət olar, yenidən mən meşəbəy kimi fəaliyyət göstərərəm. Aid olanları bizdən istəyir. Demək ki, burada aid olanlar... Bir dəqiqə. Biz burada düzgün demədik. Demək ki, bizdən aid olanları soruşur. 2-dir, 1-dəki cavabımız 3 olacaq. Doğrular 2 və... Üçüncü fikirlərdir. Meşəbəyi kimi işləməyi düşünmürdü, yox, düşünürdü. Dördə çıxıram. Doğru cavab 2 və 3-dür. Sonra keçdik 55-ci sual. Rəsul Rzanın Çınar ömrü şeiri ilə bağlı doğru fikirləri seçmək tələb olunur. Çınar məğrurluq, ucalıq ifadə edən obraz kimi simvollaşdırılır. Bu fikir doğru fikir hesab olunur. Çünki Çınar məğrurluq obraz simvolu kimi canlandırılıb. Misraların quruluşunda qafiyə sistemində vahidlik var. Bu fikir bilirik ki, səhvdir. Niyə görə səhvdir? Çünki bu sərbəst şeirdə yazılmışdır. Ona görə bu səhv fikirdir. Qurulmasından sonra kaş bir ildə yaşayardı arzusu qalır. Bu həqiqətən də doğru fikirdir. Çünki 499 il yaşayır. Belə deyilir. Çınar sanki məğrur dayanmaqla haqlı kökü ilə bu torpağa bağlı olduğunu bildir. Axı bu demişdik ki, biz vurguluyorduq ki, hər dəfə dərslərimizdə ki, bu Çınar şehrindədir. Çınar ömrü şehrində deyil. Mən belə məğrur dayanmaqla haqlıyam, öz kökümlə bu torpağa bağlıyam. Belə bir misra var idi. Bu Çınar ömründə yox, Çınar şehrindədir. Bu fikirdə səhvdir. Burada da demək ki, bizdən soruşur doğruları tapmaq. Doğrular isə 1 və 3 olacaq. 1, 3. 56-cı suala baxırıq. Nəzəriyyə ilə bağlı bir sualdır. Mötərizə daxilində verilmiş ifadələr hansı məqsədlə işlədilməmişdir? Baxaq burada. Gedir, eyni zamanda Firəngizin dirsəyindən itələyir. Firəngiz gözlərini yerə dikərək çiçəkləri verincə həmin çevrilib. Qaçırmış kimi sağ olun gedir. Yəni burada vergül içərisində, yaxud da mötərizə içərisində verilən bu hissə
Remarkadır. Remarka nə üçün istifadə olunur? Remarka aktyorlara və rejissorlara göstəriş, bir də səhnədəki vəziyyəti göstərmək üçün istifadə olunur. Bizə də deyir ki, hansı məqsəddə istifadə olunmamışdır? 1-i, bir də 4-ü çıxarıq. Cavab nə qalar? 2, 3 və 5. Bu məqsədlərlə istifadə edilmir. Yəni, 1 ilə 4 istifadə olunma məqsədidir. 2, 3, 5 isə o məqsədlərə aid deyil. 2, 3, 5 doğru cavabımız olacaq. Növbəti 57-ci sual isə uyğunlaşdırma sualıdır. Bu sual doğrudur, yanlışdır. Uyğunluğunun müəyyənləşdirilməsidir. Əhmədin şaha qalib gəlməsində qocanın rolu olur. Bu fikir doğru fikirdir. Həqiqətən də A uyğundur. Xan vəzirin təklifi ilə kəndin qocalarını saraya gətizdirir. Xan vəzirin təklifi ilə kəndin qocalarını saraya gətizdirir. Bu fikir səhv fikirdir. Bu uyğun gələcək B variantına. Sonra Əhməd qocanın məsləhəti ilə şəhərə girmək üçün qoyun dərisindən istifadə edir. Bu görək doğru fikirdir mi? Əhməd qocanın məsləhəti ilə yox, özü gedib öyrənir. Əslində o qoyun dərisi geyinib keçir digər tərəfə. Orada çobandan öyrənir ki, bu vaxt çobandan öyrənir ki, ən sevdiyi belə deyək də, heyvanın adı nədir? Bunu elə öyrənir. Yəni burada qocanın məsləhəti söhbəti burada yoxdur. Cədi özü yəni bunu fikirləşir. Əhməd az yaşlı olsa da məsuliyyəti öz üzərinə götürür və qocaları kəndi azad eləyir. Bu doğru fikirdir. Sonra xanın ən sevimli heyvanının keç olduğunu Əhməd elə xanın çobanından öyrənir. Elə bayaq o qoyunu dərisini geyinib ora ki məsələn üzərinə keçirib ora keçməsi zamanı öyrənir. Bu da doğru fikirdir. A D E 1-ə doğrudur. Yanlışa da B C uyğunluğunu tapdıq. 57-ci sualın cavabı məhz belədir. Sonra 58-ci sualda artıq situasiya tipli suallardır. Bu tipli suallar təbii ki 3 dənədir və bizə lazım olan da görək hansılar olacaq. 58-ci sual göstərir ki, burada Molla Vəli Vidadinin Durnalar şeirindən bir neçə bənd göstərilmişdir və bu bəndə əsasən biz bu situasiya tipli sualları işləməliyik. Gəlin baxaq 58-ci suala. Verilmiş əsərdə işlənmiş bədii təsvir vasitələrindən ən az ikisini qeyd edin və onların rolunu izah edin. Burada gəlin nəyə diqqət eləyək? Burada ən azından işlənən nə var? Məsələn, şirin-şirin dilimiz ifadəsinə gəlin baxaq. Bir də təsbih kimi, yəni təsbihə bənzətmək. Bunlara baxaq. Burada ən azından bir təşbih işlənmişdir. Bir də burada epitet işlənmişdir. Ən azından ikisini müəyyənləşdirdik. Təşbihin işlənmə rolu nədir? Təşbihin işlənmə rolu odur ki, durnaları, yəni təbii ki, təsbih kimi qatarınız düzərsiz. Yəni durnaların qatarını düzülüşünə görə yəni, nə eləmişdir? Təsbihə bənzətmişdir də. Yəni, əlimizdə fırladığımız təsbih var, ona bənzətmişdir. Ona görə bununla da nə yaradıb? Təşbihin rolu var ki, təsbihə bənzətmə olunmuşdur. Təşbih epitetin işlənməsi nədir? Bəs, poetik fikri qüvvətləndirmək üçün dil sözünü təyin edən bədii ifadə, şirin-şirin söz işlənmişdir. Bəs, şirin-şirin sözü dil sözünü ifadə, yəni daha da qüvvətləndirməkdən ötürü, məhz poetik ifadə kimi istifadə olunmuşdur. Yəni, epitetin də işlənmə rolu budur. Biz bunu aşağıda etolon cavablarda da qeyd eləmişik. Ona da baxa bilərsiniz. Sonra 59-da baxırıq. Şeir əsasında cədvəldəki hər boşluğa ən azı 2 fikir yazın. Məzmunu ilə bağlı, forması ilə bağlı. Təbii ki, bunu müəyyənləşdirməkdən ötürü həm məzmun, həm də forma haqqında məlumatlı olmaq lazımdır. Məzmunda nəyə qeyd eləyə bilərik? Bura, məsələn, ictimai məzmunlu olduğunu, lirik qəhrəmanın həsrətinin əks olunduğunu, qəriblik həsrət əsərdə toxunulan mövzulardan olduğunu bu məzmun hissəsində qeyd eləyə bilərik. Çünki durnalar həsrət məzmunu ifadə eləyir. Forması cəhətdən də biz bilirik ki, bu qoşmadır. Eyni zamanda heca vəznində yazılmışdır. Hər bəndi 4 misradan ibarətdir. Hər misra son bir hecadan ibarətdir. Qoşma janrındadır. Bunları deyə bilərik ki, bu bədii forması ilə bağlı fikirlərdir. Və 60-cı sual isə Molla Məli Vidadinin Durnalar və Zakirin Durnalar əsərlərinin bədii həm forma, həm də məzmun baxımından müqayisə edərək Elervin diaqramını doldurun. Təbii ki, bura Vidadiyə aid olan,
Bura ikisine de aid olan, bura ise Zakirə aid olan fikirleri yazmaq lazımdır. Birinci boşluğa, yəni Vidadiye bunları yazmaq olar. Lirik qəhrəman durnalardan Bağdad elinə bir nişanə çatdırmasını istəyir. Bəylər üçün durnanın telinin ərmağın olduğunu vurğuluyor. Yəni məzmunu oxuyub sadəcə ona uyğun fikirleri birinci hissəyə yazmaq lazımdır. Üçüncü hissədə müəllif sürgündə olarkən yazdığını bilirik. Lirik qəhrəman gecə gündüz canan deyərək ağladığını bildirir durnalarda. Lirik qəhrəman durnaların bağrının daşa dönməməsini bildirir. Bu üçüncüyə uyğundur. Ortaq cəhətə də artıra bilərik nələri qoşma janrındadır, heca vəznindədir, ictimai məzmunludur. Qafiyə quruluşu A, B, C, B, D, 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 B, E, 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 B formasındadır və s. fikirləri bura aid eləyə bilərik. Bu da ortaq cəhətə uyğun gələcək. Burada mən etalon da sizə tanış eləyə bilərəm. Bu açıq tipli sualların etalonları məhz bax burada öz əksini tapmışdır. Bu hissə həmin açıq tipli suallarındır ki, yəni götürə bilərsiniz buradan. Ümumiyyətlə, burada isə bizim cavablarımız öz əksini tapıbdır. Bu cavabları da buradan baxıb yenidən işləyib yoxlaya bilərsiniz. Bu qədər. Hər kəsə uğurlar arzu eləyirəm. Ümid eləyirəm ki, hər kəs üçün faydalı oldu. Sağ olun.